Azərbaycan Müdafiə Naziri Zakir Həsənov Rusiya Federasiyasının ordu generalı Sergey Şoygu ilə telefon danışığı zamanı bildirmişdir ki, məntəqələrdə mövqelərin və dislokasiya yerlərinin dəyişdirilməsi aparılır. Buna baxmayaraq, mart ayının 26-sında qeyri-qanuni erməni silahları Azərbaycan ordusunun bölmələrinə qarşı təxribata əl atıblar. Görülən tədbirlər nəticəsində erməni hərbi dəstələri geri çəkilməyə məcbur edilib. Azərbaycan 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın müddialarını pozmayıb. Təəssüflə qeyd edirik ki, həmin bəyanatın 4-cü bəndinə uyğun olaraq Ermənistan hələ də hərbiçilərinin qalıqlarını və qeyri-qanuni silahlı dəstələrini tam olaraq Azərbaycan ərazilərindən çıxarmamışdır. Məhz bu səbəbdən bəyanatın şərtlərini pozan Azərbaycan yox, Ermənistandır. Rusiya Federasiyası Müdafiə Nazirliyinin bu açıqlaması 22 fevral 2022-ci ildə Rusiya və Azərbaycan arasında imzalanmış müttəfiqlik haqqında bəyannaməyə ziddir deyə Zakir Həsənov etirazını bildirib.